gecə saatlarından başlayaraq Daşkəsən rayonu ərazisində yağan güclü yağışlar bir sıra problemlərə yol açıb. Sel suları rayonun Bayan kəndində iri daş və qaya parçalarına əsas avtomobil yolu olan Xoşbulaq Daşkəsən Gəncə avtomobil yolunun üzərinə töküb. Hazırda avtomobil yolunda hərəkət tam gücü ilə təmin olunmur. Artıq 10 saatdan çoxdur ki, avtomobil yolunda hərəkətin tam gücü ilə təmin olunması istiqamətində işlər aparılır. Bayan kəndi ilə yanaşı, Qızılca və Danayeri kəndlərində də torpaq sürüşməsi qeydə alınıb və torpaq sürüşməsi də öz növbəsində sözü gedən avtomobil yolunda hərəkətin təminatında problemlər yaradıb. Hazırda işlər davam etdirilir.